Biz heç prezidentin yanında olan birinci, ikinci adamlar belə özünü prezident kimi apara bilməz. Bu ölkənin dövlət başçısı var. Gəlsinlər, cavab versinlər bu cür qanunsuzluğa necə yol verirlər. Adamın heç bir günahı olmadan heç bir şey sübut olunmayıb. Melahat Hanım, içeride haber geldi ki, Melahat Hanım, içeride haber geldi ki. Ben Əvəz Bey'le danıştım. Əvəz Bey dedi ki, saxla, ona göre saxladım. Yoxsa heç bir qüvvə mənim burada bunu saxlada bilməz. Əvəz İnalı sizə danışdı. Yox, təxrir salınmayıbdı. Hakimdən deməli, imtina ediblər. Çünki Əli Məmmədov artıq neçənci məhkəmə prosesidir ki, siyasi sifarişi həyata keçirdiyini açıq şəkildə nümayiş etdirir. Və bu adam içəri, deməli, quraşdırılmış adamlar gəlir, saxta ifadələr verirlər. Hakim səsini çıxartmır. Hakim səsini çıxmır. Dövlət ittihamçısı müstəntiq kimi danışır. Dilər, Eldar Həmsəyev təxirə salınıb, bugün olmayacaq. İndi gözləyirik ki, müşavirəyə gediblər. Müşavirəyə gediblər, müşavirədən gələcəklər, deyəcəklər ki, Əli Məmmədovdan imtina eləməyimiz qəbul edilir, yoxsa edilmir. Amma biz yenə də imtina eləyirik. Bu adam birbaşa Bəylər Əyubovun sifarişi ilə işləyən adamdır. Ona görə də zəhmət çəksinlər. Əgər bir dənə ədalətli adam varsa, elə prezidentin nəzarəti altında, ən azından onun ölkəsinin sabah mətbuat günüdür. Onun əlini öpməyə gələn jurnalistlər bu ölkəni qaldırmayacaq, əmin olmuyor. Bu ölkəni qaldıran bu cür müstəqil jurnalistlər olacaq. Əl öpən jurnalistlər olmayacaq. Ona görə də zəhmət çəksinlər, məhkəmə prosesini izləsinlər. Belə olmaz, belə olmaz. Hakim özünü prezident kimin aparır, məhkəmənin sədri özünü prezident kimin aparır, nə bilim, Bəylər Əyubov özünü prezident kimin aparır. Salih Məmmədov, Allahın Salih Məmmədov, Allahın Salih Məmmədov özünü prezident kimin aparır? Bu ölkənin prezidenti var, yoxdur. Bir adam çıxsın, mən desin ki, bu ölkədə prezident yoxdur. Bir adam ki, jurnalisti çağırsın, dodağını qaldırıb dişin göstərsin ki, gör, bu diş 250 minlikdir. Əvəz müəllimlə şəxsən danışdın özünüz. Vəkil telefondan danışdı, Əvəz bəy də oradan dedi ki, bir balaca səbirli olun. Biz imtina vermişik hakimlə bağlı. O imtina cavab gəlir, müşavirəyə gediblər, onu gözləyirlər, ne sifariş gözləyirlər də, yuxarıdan kim nə qərar çıxardacaq, onu deyəcəklər. Proses getməyəcək, indi görək, gəlsin, həmin o nə verəcək, nə açıqlama verəcək. Keçən dəfə də sizin gözünüzün qarşısında, mətbuatın gözünün qarşısında mən ümumiyyətlə danışmırdım. Mənə dedi, qalq ayağa çıx gəl. Danışan siz deyil. Nə üçün sizi narahat edir mənim burada iştirakim? Nə üçün Əli Məmmədov mənim bu məhkəmədə iştirakim narahat edir? Çünki mən... Sizcə niyə narahat edir? Çünki mən Əvəz Zeynalını müdafiə edirəm. Mən çıxıram, danışıram hər yerdə. Bunlar istəmirlər məhkəmə prosesi zamanı nə baş verir Əvəz Zeynalını iştirakim. Bunlar onu istəyir. Onu da görməyəcəklər. Onu da görməyəcəklər. Nə qədər ki, bu cür haqsız inkvizit məhkəmələri olur, nə qədər ki, bu cür haqsız məhkəmələr olur, bunların cavabını bir nəfər verməlidir. Bu dövlətin başçısı var. Bu dövlətin başçısı var. Bunlar öz başına bu cür qanun pozuntularına yol verə bilməzlər. Ağlarına gələni, hərəsə bir yerdə prezident sayır özünü. Sədri prezident sayır, hakim prezident sayır. Nə boyda adamsız siz? Tanımırıq sizi. Hürmətli izləyicilər, nəzərinizə